Deməli, fənn kurikulumunun məzmunu haqqında danışırıq. Fənn kurikulumunun məzmununa bilgi növləri də daxildir. Məzmun standartı deyə bir terminimiz var burada. Məzmun standartı nədir? Məzmun standartı şagirdin biliyinə və bacarığına dövlətin qoyduğu tələbdir. Deməli, bilik bacarığa qoyulan dövlət tələbi nə oldu? Məzmun standartı oldu. Məzmun standartı iki hissədən ibarətdir. Yəni, bilikdən və fəaliyyət, yəni bacarıqdan. Məzmun standartı deməli neçə yerə bölündü? İki yerə bölündü. Bilikdən və bacarıqdan ibarətdir. Bilik hissəsi şagirdə nə öyrənəcəyini verir? Yəni, hansı məlumata sahib olacağını. Fəaliyyət isə o öyrəndiyi biliyi necə icra eləyəcək, necə həyata keçirdəcəksə onu verir. Məsələn, mən düsturu bilirəmsə, bu düstur mənim biliyimdir. Bu düsturdan istifadə edib misalı həll edirəmsə, artıq bu mənim bacarığımdır, yəni fəaliyyətimdir. Ona görə mən desəm ki, düsturdan istifadə edir, misalı həll edir. Deyəcəksiniz ki, həll edir hissəsi fəaliyyətdir, feil isə əvvəlində qalan həmin o düsturdan istifadə, düstur haqqında məlumatlı olman isə bizim biliyimiz hesab olunur. Və həm bilik, həm də fəaliyyət özü növlərə bölünür. Biliyin də növləri var, fəaliyyətin də növləri var. Biliyin 4, fəaliyyətin isə 3 növü və ya komponenti vardır. Biliyin deklarativ və ya biz ona faktoloji bilik deyirik. Prosedural, konseptual və metakognitiv deyə biliyin növləri var, 4 dənə. İdraki, affektiv, emosional və psixomotor adlı fəaliyyətin isə 3 növ vardır. Bizim bugünkü danışacağımız əsas məsələ biliyin növləri ilə və onların xüsusiyyətləri ilə, xarakteristikaları ilə bağlıdır. Bilik, yenə deyirəm ki, məlumatdır. İstər deklarativ olsun, istər konseptual olsun, istər prosedural, istərsə də metakognitiv. Yəni, bilik ümumiyyətlə məlumatdır. Sadəcə olaraq bu məlumatların, yəni bu biliklərin bir-birindən fərqləri vardır. Yəni, faktoloji bilik başqa istiqamət üzrə situasiyaları bizim qabağımıza çıxardır. Konseptual ayrı, prosedural ayrı, metakognitiv də ayrıdır. Hər birinin özünə məxsus spesifik xüsusiyyətləri var ki, bizim də qabağımıza gələn suallar situasiya tipli suallar olur. Situasiya tipli sual nədir? Sənə cavabı birbaşa kitab cümləsi ilə salmır. Sən özün situasiyadan özün nəticə çıxardırsan. Sənə bir situasiya verir, deyir, bu hansı bilik növünə uyğun gəlir. Və sən də həmin o situasiyadan çıxardığın məna ilə məhz bilik növünü müəyyənləşdirmiş olursan. Deməli, burada biliyimizin 4 növü var. Hər biliyin də özünün alt qrupları və biz ona alt kateqoriyalar deyirik. Alt qrup və alt kateqoriyalar deyirik. Faktoloji bilik 2 alt kateqoriyaya bölünür. Terminoloji və spesifik kateqoriyalarına bölünür. Konseptual təsnifat kateqoriya, prinsip ümumiləşdirmə, nəzəriyyə model struktur, prosedural xüsusi bacarıqlar haqqında alqoritmlər biliyi, mövzuya aid texniki, bir də ki, meyarların müəyyənləşdirilməsi ilə bağlı bilik, metakognitiv strateji, idraki tapşırıqlar və şagirdin özü haqqında bilik əhatə edir. Hələ ki, bu nəzərə olan bir iki məsələdir ki, mən vurğulayıram. Demək oldu, faktoloji, konseptual, prosedural və metakognitiv bilik olaraq biliyin 4 növü mövcuddur. İndi hər bilik haqqında mən açıqlama verəcəm sizə. Bu açıqlamaları verməmişdən əvvəl zəhmət olmasa mənim dediyim qeydləri yazın. Mən qeydlər deyəcəm, onları qeyd edeyim. Çünki test işləyəndə görəcəksiniz ki, testdə qabağınıza çıxır, amma kitabda yoxdur. Deməli, qeyd edin ki, biliyin qəbulunda şagird aktiv tərəf olmalıdır. Biliyin qəbulunda şagird aktiv tərəf olmalıdır. Sonra şagird biliyi olduğu kimi yox, özünə məxsus şəkildə qəbul edir. Şagird biliyi olduğu kimi yox, özünə məxsus şəkildə qəbul edir.
Sonra şagird biliği kazanarken onu kognitif ve metakognitif proseslerden geçirdir. Şagird biliği kazanarken onu kognitif ve metakognitif proseslerden geçirdir. Sonra biliği şagirde ötüren zaman seçici şekilde ötürmek lazımdır. Biliği şagirde ötüren zaman seçici şekilde takdim etmek lazımdır. Sonra meyarların müəyyənləşdirilməsi haqqında bilik prosedural bilikdir. Meyarların müəyyənləşdirilməsi haqqında bilik prosedural bilikdir. Sonra ötürülen informasyonun praktik ehemmiyyəti nəzərə alınmalıdır. Ötürülen informasyonun praktik ehemmiyyəti Sonra bir də qeyd eləyək. Faktoloji bilik Bloom taksonomiyasının aşağı səviyyələrinə uyğun gəlir. Bloom taksonomiyasının aşağı səviyyələrinə uyğun gəlir. Mənim bir de diğer zəhmət olmasa. Deklaratif bilik Bloom taksonomiyasının aşağı səviyyələrinə uyğun gəlir. Burada yazın ki metakognitif bilik yukarı tefekkür seviyesine uygun gelir. Metakognitif bilik yukarı tefekkür seviyesine uygun gelir. Yukarı tefekkür seviyesine uygun gelir. Yaxşı, keçdi indi biliyin növlərinin açıqlamalarına. Deməli, arkadaşlar, biliyin növlərindən deklaratif bilik haqqında danışmaq istəyirəm əvvəlcə. Bax, məsələn, hər birimiz öz fənnimizdən haqqında müəyyən məlumatlıyıq. Hər birimizin öz fənnimiz haqqında müəyyən bilgimiz var. Bu bilgilər eləsi var ki, ümumiləşdirilmiş bilgilərdir, eləsi var ki, əzbərə dayanan bilgilərdir. Eləsi var ki, hər hansı bir işi necə görəcəyimizlə bağlı bilgilərdir ki, bunların hər biri başqa-başqa biliklərdə öz əksini tapır. O deklaratif və ya faktoloji bilik də ki, həmin o əzbərimizə dayanan bilikdir. Yəni deklaratif bilik fənlə bağlı məlumat xarakterli biliklərdir. Məsəl üçün mən ismin altı halını olduğunu bilirəmsə, mən Səfəvilər dövlətinin nə zaman yaranmasını bilirəmsə, mən Çaldıran döyüşünün nə zaman olduğunu əzbər bilirəmsə, bu deklaratif bilikdir. Amma mən durub desəm ki, sən isimlə sifəti müqayisə elə, burada qazandığın bilik nə olur? Bu olur artıq deklarativ yox, konseptual bilik.
Demek ki deklaratif bilik sırf elimizde olan məlumatlardır. Bildiğin informasiyalardır. Yani her hansı bir müzakiriye girmezden evvel ki senin elinde olan hazır məlumatlar olur. Həmin məlumatlara deklaratif bilik deyilir. Deklaratif veya faktoloji bilik. Deklaratif bilikler çok sade biliklerdir. Yani en aşağı bilik hesabı olunur. Çünkü bu ancak ezbere dayanır. Burada mentik işlemir. Burada sırf hafize yaddaş işleyir. Sən hər hansı bir ölkənin ərazisinin nə qədər olduğunu bilirsənsə, dünyanın ən hündür, məsəl üçün, dağının hansı olduğunu bilirsənsə və yaxud ən dərin çökəkliyin nə olduğunu bilir, hara olduğunu bilirsənsə, bu sənin hansı biliyindir? Təbii ki, deklarativ biliyindir. Deklarativ bilik olmasa, heç o biri biliklər də olmaz. Deklarativ biliyin belə bir üstünlüyü də var. Niyə? Düşünün ki, heç bir fəndə informasiya yoxdur. Riyaziyyatdakı düsturlar deklaratif bilikdir. Tarixdakı faktlar deklaratif bilikdir. Azərbaycan dilindəki terminlər, Azərbaycan dilindəki təriflər deklaratif bilikdir. Fizikadakı, məsəl üçün, terminlər və ya qaydalar deklaratif bilikdir. Yəni, görürsünüz, hər bir fənnin terminoloji və yaxud da hər bir fənnin o məlumat hissəsi var. O məlumat olmasa, nə konseptual bilik yaranmaz, nə də prosedural bilik, nə də metakognitiv bilik yaranmaz. Ona görə də bu qeydi götürə bilərsiniz ki, deklaratif bilik digər biliklər üçün baza bilikdir. Qeyd edeyim, deklaratif bilik digər biliklər üçün baza bilikdir, baza bilik. Və yoldaşlar, bu bilik, məsəl üçün, bir əsər oxumuşam, əsərdə obrazların adını bilirəm ki, filan əsərdə filan obrazlar var, filan əsərdə filan obrazlar var. Bunları mən bilməyim təbii ki, hansı bilikdir, metakognitiv bilik hesabı olunur. Öz istəyirəm, deklarativ bilik hesabı olunur. Faktdır da, yəni, oxumuşam, əzbər yanımda qalıbdır. Məsəl üçün, mən ətrafımda olan insanların adlarını bilirəmsə, bu deklarativ bilikdir. Mən şəhərlərin adlarını, ölkələrin adları, kəndlərin adları, yerlərin adları, qəsəbələrin adları, bunları bilirəmsə bu deklarativ bilikdir. Yəni mən bunu dərindən fikirləşmirəm ki, sualım ki, oxumuşam Dəli Kür əsərini, Dəli Kür əsərini oxuyanda obrazlardan ikisinin adı yadımda qalıb. Müəllim məndən soruşur ki, Dəli Kür əsərində hansı obrazları tanıyırsan? Təbii ki, mən o iki dənənin adını çəkəcəm. Niyə? Çünki əzbər yadımda qalıb. Yəni, mən o obrazın adını dərk eləməyimə, onu dərindən təhlil eləməyimə ehtiyac var mı? Əlbəttə ki, yoxdur. Yəni, bu o qədər dərin düşüncə tələb edən bir fəaliyyət deyil ki, mən onu dərindən düşünürəm. Deklaratif bilik, terminoloji və spesifik olmaqla iki qrupa ayrılır. Nə dedik? Deklaratif bilik, terminoloji və spesifik olmaqla iki yerə ayrılır. Deklaratif də, ikisi də. Terminoloji də deyəndə deklaratif nəzərdə tutulur. Spesifik də deyəndə deklarativ və ya faktoloji nəzərdə tutulur. Yəni, terminoloji bilik sadəcə olaraq terminləri bilməyimizdir. Bax, məsələn, tutalım ki, mən ismin nə olduğunu bilirəmsə, isim nədir də, məsələn, bu terminoloji bilikdir. Mən sifət nədir bilirəm, terminoloji bilikdir. Mən natrimort nədir bilirəm, terminoloji bilikdir. Mən qüvvə nədir bilirəm, terminoloji. Təcil nədir bilirəm, terminoloji. Kosinus nədir bilirəm, terminoloji. Görürsünüz, mən terminin özünü bilirəm. Termində konkret bir fənnin içində bir anlayışdır da. Ona görə də bu terminoloji, deklarativin terminolojik olma aiddir. Amma yer adları, ölkə adları, insan adları, hər hansı bir tarixi hadisənin adı, nəyim tarixdə baş verən hadisə, o şəxs, tarixi şəxsiyyətin adı, bunları bilməyisə spesifik bilik hesab olunur. Məsəl üçün, mən sual versəm ki, Şəhət Malxətayı hansı dövlətin əsasını qoyub? Deyərsiniz ki, səfəvlərin. Bu sizin hansı bilinizdir? Termin dediniz siz. Səfəvi termin deyil axı. Ölkənin adıdır. Bu demək ki, spesifik bilikdir. Amma mən desəm ki, qüvvə nədir? Demək ki, siz bunu bilirsinizsə, bu sizin terminoloji biliyinizdir. Bundan başqa, məsəl üçün, mən Azərbaycan dilində tutaq ki, isim nədir bilirəm. Sifət nədir bilirəm. Bu termindir. Amma mən ismin xüsusiyyətlərini, sifətin xüsusiyyətləri haqqında danışsam, şərhlər versəm ki, bax, ismin
Altı halı var. Sizin mesulü göre. Bu onun hususiyetleri hakkında danışsın. Bu spesifik olan. Çünkü spesifik sözünün zaten adı sözün manasıyla zaten hususi demektir. Spesifik veya hususi. Terminoloji bilik, konkret sözleri bilmektir. Spesifik ise bir növ desek ki onunla bağlı olan informasiya, şerhlerdir. Gəlin de buna baka. Terminoloji bilik insan imsal olarak neler gösterebilirsiniz? Azərbaycan dili fənni üzrə hissələrinin adları. Riyaziyyatda istifadə olunan sözler. Fizikada istifadə olunan terminler. Görürsünüz. Kimyada istifadə edilen kimyəvi elementlerin adları. Hüceyrənin hissələri veya atom hissəciklərinin adları. Rəssamlıqda istifadə olunan söz ehtiyatı. Müsahiblərin istifadə etdiyi termin. Sözlərin düzgün tərəfini göstərən simvollar. Təsvirincə sənət fənni ilə bağlı terminler. Bədii təsvir ifadə vasitələrinin adları. Məsələn, təşbih, epitet, metafor. Spesifik biliyə gəlin. Gör nə yazıb. Hər hansı bir sahə ilə bağlı məlumatlar. İsimin xüsusiyyətləri. Fikir verirsiniz, isim özü olsaydı götürərdiniz nəyə? Terminoloji. Amma isimin xüsusiyyətləri deyil. Spesifikdir. Bədii təsvir və ifadə vasitələri xüsusiyyətləri. Müəyyən ölkə mədəniyyətlər haqqında faktlar. Adlar, ərazilər, hadisələr, məhsullar ölkələr haqqında məlumat, ədəbi janrların xüsusiyyətləri. Hamısı hara daxildir? Spesifik biliyə daxildir. Gördüyümüz kimi, dekorativ bilik məlumatdır sırf olaraq. Bu iki formada təzahür elədi. Termin şəklində və spesifik şəkildə. Və biz bu deklaratif biliyi hardan əldə edirik? Kitablardan, vəsaitlərdən, müxtəlif, belə deyək də, əldə elədiyimiz kitablar, eyni zamanda dərsliklərdən, bunlardan əldə edirik. Bəs ikinci biliyimizin adı, konseptual bilik nədir? Onu keçməmişdən gəlin burada əvvəlcə mən deklaratif biliklə bağlı sual nümunələri vermişəm, baxaq. Bu məsələn, Səfəvilər dövləti nə vaxt yaranmışdır? Bu, hansı biliyənin bu nədir? Deklaratif. Baxın, burada siz nəyə diqqət edin də? Burada sualı verən şəxs yox. Suala cavab verən adamın cavabına əsasən müəyyənləşdirin ki, biliyin hansı növüdür. Bax, Səfəvilər dövləti nə vaxt yaranmışdır? Qarşımdakı adam necə cavab verəcək? Hansı cavabı verəcək? Adam əzbər bir tarixi dövrü deyəcək, bir vaxtı deyəcək də, tarix deyəcək mən. Bu da onun nəyində də əzbərindədir, demək deklarativdir. Mən demirəm, amma müqayisə ilə, oxşarlıqda, fərqlikdə. Sonra Azərbaycanda hansı mağaraları tanıyırsınız? Məsəl üçün deyirəm ki, filan mağaradır, filan mağaradır, azıq mağarasıdır və s. və s. Adlarını çəkirəm. Nə olur? Deklarativ bilikdir. Atomun tərkibində olan hissəciklərin adları hansılardır? Əlamət bildirən nitq hissəsi hansıdır? Azərbaycan ən uca zirvəsi hansı bölgədədir? İsimin hansı halları ikili xüsusiyyətə malikdir? Azərbaycan hansı incəsənət ustalarını tanıyırsınız? Görürsünüz, konkret adlardır. Konkret uşağın verdiyi cavablar əzbərə dayanacaq. İndi mən desəm ki, isimlə sifətin oxşar tərəflərini müəyyənləşdirin. Bu sizi əzbərə dayanarmı? Əlbəttə ki, yox. Çünki bu əzbər testi deyil, əzbər sualı deyil bu. Əzbərə dayanan tapşırıqlar yadınızda saxlayın ki, belə deyək də, qarşı tərəfdən verəndə, məsəl üçün, kitabdan yazılanı demir. Özündən deyir, özündən bir şərh verir. Amma deklarativ bilikdə kitabda yazılan bir şey deyir. Məsəl üçün, kitabda yazılıbdır Səfəvilər dövlətinin yaranması, kitabda yazılıbdır mağaraların adları, kitabda yazılıbdır atomun hissəciklərinin adları, kitabda yazılıbdır əlamət bildirən nitq hissəsinin hansı olması. Eyni zamanda kitabda Azərbaycanın ən uca zirvəsinin hansı olması da, hansı bölgədə yerləşməsi də hamısı yazılıbdır. Hansı açar sözlər var? Spesifik, termin, fakt, anlayış, baza biliyi, tərif, kateqoriyalara aid etmək kimi açar termin, açar sözlərimiz bizim nəyimizə aiddir? Deklarativ biliyi necə müəyyənləşdirməyimizə aiddir. Daha sonra gəldik nəyə? Konseptual biliyi. Yoldaşlar, konseptual bilik artıq faktoloji bilikdən üst səviyyədə yerləşir və bu ondan biraz daha mücərrəd, biraz daha dərk olunması lazım olan bilikdir. Biz konseptual biliyə sahib olmaqla artıq anlayışlar arasında oxşarlıqlar, fərqliklər, müqayisələr aparırıq, səbəbə baxıb nəticə axtarırıq, nəticəyə baxıb səbəb axtarırıq, bir işin niyəsindən danışırıq. Məsələn, mən uşağa deyəm ki, göy qurşağında neçə dənə rəng var? Uşaq deyər 7 rəng. Mən deyərəm ki, göy qurşağındakı 7 rəngin mənasını izah elə. Və yaxud da ki, göy qurşağı niyə yaranır?
Neye göre yaranır? Görsen karşımdaki adam ezber cevap verebilmeyecek. Artık mecbur olup bunu mənə izah eləmək isteyecek. İzaha esaslanacak. Eğer karşımdaki adam cevabı mənə izahınla çatdırırsa, izah vererek çatdırırsa, bu artık faktoloji, bu artık konseptual bilikdir. Sonra, mesela ben ismin ne olduğunu bilirim. Ben ismin ne olduğunu bilirim. Daha sonra ne inirim? İsim esasında tapşırık. Daha doğrusu, ismin ne olduğunu bilen bir sifatın ne olduğunu bilirim. İndi ben isimle sifati müqayisə eləyəndə hansı biri ortaya çıkacak? İsimle sifati müqayisə eləyəndə ortaya çıkacak biri konsepti olacak. Ama sırf ismi bilirəmsə mən, sırf sifati bilirəmsə ayrı-ayrılıqda bu mənim faktoloji biliyimdir. Ama isimle sifati müqayisə eləyirəmsə, bu artık ne olacak? Bu artık ne olacak? Konseptual bilik. Konseptual bilik, faktoloji, bilikler arasında əlaqə qurmaqdır. Daha sonra konseptual bilik şəxsin yarattığı konsepsiyalar, səbəb-nəticə əlaqələri, sxemlər, kateqoriya, təsnifat, prinsip, ümumiləşdirmə, nəzəriyyə, model və strukturlar, həmçinin onların arasında əlaqəni göstərən daha mürəkkəb bilik deməkdir. Bu mövzuda fərqli vəziyyətlərin bir-birlə necə əlaqədə olduğunu müəyyən etməyə köməkliyə edir. Baxın, burada nə yazmışam? Konseptual bilik bir növ əlimizdə olan faktoloji biliklər arasında əlaqə yarada bilməyimizdir. Məsələn, uşaq Səfəvilər dövlətini keçir, sonra da Osmanlıları keçir, sonra Səfəviləri keçir. Sonra başlayır Səfəvilərlə Osmanlıların arasında müqayisə aparmağa, oxşarlıq fərqlilik tapmağa. Gördünüz? İki obyekt, iki anlayış arasında oxşar fərqli cəhətləri tapırıqsa, bu nə olur? Konseptual biliyə aid olur. Bu bilik daha mürəkkəb xarakterə malik bilikdir. Terminoloji və spesifik faktlara müqayisədə bir növ daha geniş və mücərrəb bilik hesab olunur. Konseptual bilik nə üçün, niyə, nəyə görə suallarına cavab verən bir bilikdir. Bax, əgər desəm ki, filan şey nədir, filan şey nə vaxt baş verdi, filan şey nədən ibarətdir deyirəmsə, bu faktolojidir. Amma bir də var mən deyirəm, niyə, nə üçün, nəyə görə? Çünki bu suallar simvolik olaraq verilir də təbii ki. Bu suallar simvolik olaraq konseptualın sualları hesab olunur. Şagirdə sual verəndə ki, neçə fəsil var? 4 fəsil var. Amma desəm ki, fəsillər niyə yaranır? Nə üçün yaranır? Bu niyə belədir? Bu nə üçün belədir? Görürsünüz, mən səbəb araşdırıram. Səbəb araşdırmaq üçün verdiyim sual da onsuz da faktoloji olası deyil. Olsa olsa ancaq konseptual olacaq. Niyə? Çünki məna çıxarmaq var, məntiqə əsaslanma var. Konseptual bilik məntiqə əsaslanan bilikdir. Konseptual bilik bizim beynimizdə formalaşdırdığımız bilikdir. Heç bir kitabda Sultan Süleyman Qanunu ilə İnşaat Malikanənin oxşar tərəfləri yazılmayıb. Heç bir kitabda yoxdur bu. Amma görsünüz biz onu beynimizdə oxşarlıq kimi axtarıb tapa bilirik. Filan şeyinin filan şeyin arasında oxşarlığı biz özümüz tapdıq. Ona görə də konseptual bilik müəyyən dərəcədə mücərrəd bilikdir. Mücərrəd nədir? Yəni gözlə görünə bilməyən. Yəni toxuna bilmədiyimiz. Biz onu beynimizdə yaradıq. Amma faktoloji bilik konkret kitabda yazılan cümlədir. Konkret kitapta verilen informasiyadır. Ama konseptual konkret kitapta verilmir. Onu biz özümüz o faktoloji biliklerimiz esasında beynimizde formalaştırırız. Ümumiyyətlə isə faktoloji bilik haqqında bu konseptual bilik haqqında danışanda deməliyik ki, hər hansı bir şeyi təsnif edəndə, kateqoriyalara böləndə, təsnifat edəndə, sonra növlərinin müxtəlifliyini ortaya çıxardanda və burada da görürsünüz açar ifadələr verilibdir. Müxtəlif növlər haqqında bilik, kimya, həyatı, proseslər və sağlam haqqında prinsiplər, öyrənmənin prinsipləri ilə bağlı bilik, psixoloji problemlər haqqında bilik, ümumiləşdirmələr, fizikanın fundamental qanunları, dövlət idarəçiliyi modelləri, təşkilatlarının strukturunu bilmək, təkamül nəzəriyyəsinin formulyasiyasını bilmək. Bu kimi fəaliyyətlərin hər biri nəyə aiddir? Məhz konseptuala. Mən burada konseptualla bağlı açar ifadə və sözlər vermişəm. Fikir verin yoldaşlar. Və səbəb nəticə, ümumiləşdirmə, təsnifat, ortaq cəhət, müqayisə, əlaqə, oxşarlıq, birləşmə, uyğunlaşdırma, mahiyyət, əhəmiyyət, izah vermək, fərqləndirmək, müəyyənləşdirmək, sonra kateqoriyalara ayırmaq,
Sonra parafraz etmək. Parafraz etmək ondan sonra öz sözləri ilə danışmaq deməkdir. Parafraz etmək. Nəyəsə aydınlıq gətirmək, nəyəsə izahatını vermək, nəyəsə niyəsindən danışmaq varsa yoldaşlar bu konseptualdır. Bu gözü konseptuala bir xeyli açar ifadələr vermişəm burada. Bu sizin işinizi test işləyəndə rahatlaşdıracaq. Bu məsəl üçün müəllim şagirdlərə baş obrazın nəyə görə belə bir addım attığını aydınlıq gətirməsini istədi. Bu hansı bilikdir? Məsələn, əsər oxumusam, uşaqdan soruşursan ki, sənin fikrincə baş obraz niyə belə addım attı? Buna öz münasibətini bildir. Bu hansı bilik olacaq? Təbii ki, kitabda yazılmayıb, bir şey eləməyibdir. Bunu mən oxuyub, nəticə çıxardıram, başa düşürəm ki, buna görə. Nə olacaq? Bu olacaq konseptual bilik. Bu, məsəl üçün, sual nümunələrinə fikir verin. Yağış yağdıqdan sonra göy qurşağının yaranma səbəbi nədir? Fəsillər niyə yaranır? Nəyə görə qədim dövlətlərdə, qədim dövrlərdə müharibələr daha çox baş verirdi? İndi isə demək olar ki, yox. Kim isim və sifətini ortaq cəhətini izah edər? Səbəb və Osmanlı İmperiyası dövlətlərinin mədəniyyətlərinin oxşar fərqli cəhətləri hansılardır? Konseptual bilik əhatə edir. Tapşırıq nümunələrinə gəlin baxaq. Dövlətləri idarə etmə quruluşlarına görə təsnif edin. Zamanı geoloji dövrlərə ayırıb onları bir-birindən fərqləndirin. Dövlətlərin idarə etmə sistemi ilə bağlı təqdimat hazırlayın və həmin təqdimatda Türkiyə və Azərbaycan dövlətinin idarə etmə sistemlərini əlaqələndirib müqayisə edin. Sonra baş verən analoji hadisələri bir-birlə əlaqələndirib nəticə çıxardın. Dövlət rəmzlərimizin mahiyyətinin nə olduğunu və nəyi ifadə etdiyini izah edin. Fikirləşdirin, yoldaşlar, bu sözlər göstərir ki, biz bunun vasitəsilə məhz konseptual biliyi müəyyənləşdirə bilərik. Prosedural bilik isə belə yadınızda saxlayın ki, məsələn, mən misalın həll edilmə yolunu bilirəmsə, misalı necə həll eləməliyəm bilirəmsə, sonra hər hansı bir başqa bir işin necə ediləcəyini bilirəmsə, bu prosedural bilikdir. Yəni, yoldaşlar, prosedural bilik, yadınızda saxlayın ki, bir işin alqoritmini, ardıcıllığını, metodunu və ya metodologiyasını, sonra üsulunu, texnikasını, yolunu bilməyimizdir. Bax, mən sizə belə bir sual verirəm. Mən, məsəl üçün, maşın sürməyi yolunu bilirəm. Maşını necə idarə eləmək lazımdır, onun yolunu bilirəm. Bu, hansı bilikdir? Proseduraldır, müəllim. Bunu görən adam deyir, ay müəllim, niyə görə bu faktoloji deyil? Niyə faktoloji deyil bu? Çünki faktolojidə sənin bildiyin şey sadəcə əzbər faktdır, məlumatdır. Ben məsəl üçün deyirəm ki, mən Səfəvilər dövlətinin yaranma tarixini bilirəm. Bu sadəcə əzbər bir faktdır. Amma biri də var ki, mən deyirəm ki, misalın əldə edilmə ardıcıllığını bilirəm, yolunu bilirəm. Mənim bildiyim bir şey nədir? Yolunu bilməklə, o işi necə etməklə bağlıdır. Bir şeyin necəliyini, yolunu, alqoritmini, texnikasını, üsulunu, metodologiyasını necə eləyəcəyimizi bilmək nədir? Prosedural bilikdir. Şagird verilmiş misalı necə həll eləyəcəyini bilirsə, bu hansı bilikdir? Proseduraldır, müəllim. Tutaq ki, 2 üstəgəl 2-yə gəlir, mən bu bilirəmsə, tətbiq də eləmirəmsə, bu mənim prosedural biliyə malik olduğumu göstərir. Demək ki, mən əgər hər hansı bir misalı həll eləməyi bacarıramsa, deməli, onun yolunu bilirəm ki, bacarıram da. Bu hansı bilikdir? Prosedural bilikdir. Prosedural bilik bir şeyin necə edilməsini bilməyimizdir. Prosedural bilik hər hansı bir işin alqoritmin ardıcıllığını bilməkdir. Prosedural bilik daha çox tətbiqi fəaliyyətlə bağlıdır. Yəni, bunu biz daha sonra tətbiq edirik. Bax, məsəl üçün, tutalım ki, mən kompüterdə Word sənədini hazırlamağı bacarıram. Yolunu bilirəm ki, o belə hazırlanır. Tamam, mən kompüterdə Word sənədi necə hazırlamağın yolunu bilirəm. Bu mənim prosedural biliyim. Sonra müəllim mənə tapşırıq verir ki, gəl, bir dənə Word sənədi hazırla. Mən dedirəm, oldu. Gəlib hazırlayaram. Nə olacaq? Mən gəlib bu Word sənədini hazırlamağım ki, var ha. Artıq mən o prosedural biliyimi neynədim? Praktikaya gətirdim, tətbiq elədim. Demək, prosedural bilik tətbiqlə bağlı bilikdir. Yəni, sən onu tətbiq eləyəndə artıq prosedural biliyin istifadə olunmuş olur.
Bəzən testdə yazır ki, prosedural biliyi ancaq uşaq icra eləyəndə qazanır. Məsəl üçün, misal eləyəndə sən prosedural bilik qazanırsan. Xeyr, əksinə prosedural bilik qazanıb sonra tətbiq eləyirsən. Çünki sən yolunu öyrənirsən, o sənin prosedural biliyin olur, sonra da onu tətbiq eləyirsən, o da prosedural biliyin tətbiqi. Baxaq, prosedural bilik bir şeyi necə etməyimiz haqqında başqa sözlə müəyyən bir tapşırığın icrası üçün lazım olan bilikdir. Bu bilikdə adətən arzı şəkildə tətbiq olunan addımlar seriyası nəzərdə tutulur. Bizim prosedur kimi təsvir etdiyimiz bacarıq, alqoritm, texnika üsullarını əhatə edir. Faktoloji və konseptual bilik nə üçün suala cavab axtardığı halda prosedural bilik necə sualı ilə əlaqəlidir? Aha, görürsünüz, bəxlam dediyi konseptual bilik niyə, nə üçün, nəyə görə tipli suallara cavab axtarır sanki, amma prosedural bilik isə necə? Bu necə olur? Məsələn, deyirəm, qarşınızdakı tikiş maşınını necə işlək vəziyyətə gətirərdiniz? Proseduraldır. Başqa sözlə, prosedural bilik müxtəlif proseslər haqqında biliyi əks etdirir. Məsələn, riyaziyyatda uzun tənlikləri həll edərkən və ya dəqiq fənlərdə eksperiment apararkən müəyyən alqoritmlərdən, metodlardan istifadə olunur. Bəzən bu addımlar sabit şəkildə, bəzən dəyişən şəkildə baş verə bilər. Və bunu da demək istəyirəm ki, məsəl üçün, mən sizə tapşırıq versəm ki, 2 plus 2 vur 2. Bu neçə eləyir? 2 plus 2 vur 2 bərabər neçə eləyir? 2 vur 2 vur 2 üstə vur 2 plus 2 vur 2 6 eləyir. Mən niyə görə bilirəm ki, bu 6 eləyir? Çünki biz bilirik də birinci vurmanı eləyirik, sonra toplamalı. Bu qaydanı biz bilirik. Amma bunu eləyəndə biz tətbiq etmiş oluruz. Artıq gördünüz, sizin burada prosedural biliyiniz odur ki, siz misalı necə həll etməyi bilirsiniz. Bilirsiniz ki, birinci nəyə eləmək lazımdır? Vurmanı sonra üstə gəlməyə eləmək lazımdır. Görürsünüz, siz yolunu bilirsiniz misalı. Amma bunun yolunu bilməyən adam 2-nin üstünə 2 gələrsə 4 alar, 10 da vurar 2-yə 8 alar. Deyir, müəllim, cavab 8-dir. Əgər cavabı kim ki 8 alır, onun prosedural biliyi deməli zəifdir. Niyə? Çünki həll etmənin yolunu bilmir. Məsələ sənin aldığın o 6 cavab deyil. Məsələ onun yolunu bilməyindir. Aldığın o 6 cavabı var. Dedim ki, məsəl üçün, misalın cavabı neçə oldu? Deyəsən 6. Bu 6 isə sənin faktoloji biliyindir. Faktoloji biliyindir. Sənin, belə deyək də, əzbərinə düşdü artıq. 6 əzbərimdir. Cavab 6. Amma mən desəm ki, bəs onu necə aldın? O 6-nı necə əld elədin? Sən deyəcəksən ki, birinci vurma məlini 2-2-yə vurdum, söz üstünə gəldim 2, aldım 6. Gördünüz burada, məsələ də ondan ibarətdir ki, biz yolunu bildiyimiz hissə proseduralımızdır. Prosedural biliklə bağlı səhv yayılan bir stereotip var ki, deyirlər ki, prosedural biliyi sən tətbiq eləməlisən ki, prosedural bilik alınsın. Xeyr. Və ya da deyil, öyrənilənlər tətbiq olunmalıdır ki, ortaya prosedural bilik çıxsın. Yenə də səhvdir. Prosedural biliyi sən tətbiq eləməsən də ona sahib ola bilərsən. Prosedural bilik hətta müəyyən bir müddət sonra avtomatikləşir, hətta düşünülmədən icra olunur. Bizim özümüzdə də təzə öyrənəndə bir şey öyrənəndə yeni, əvvəlcə onu aram-aram eləyirik, səbirlə eləyirik, səhv ola bilər, belə eləyirik də. Amma müəyyən bir müddət sonra nə baş verir? Biz bunu artıq sürətli şəkildə eləyirik və bu bizdə artıq vərdiş halına çevrilir. Və bu da onu göstərir ki, prosedural bilik müəyyən bir müddət sonra avtomatikləşir, yəni düşünülmədən birbaşa tətbiq oluna bilir. Bunun üçün təlim prosesində prosedural biliyin tətbiqini tələb edən çoxlu tapşırıqlar işləyərək şagirdlərdə bu vərdişi yaratmaq lazımdır. Prosedural biliklə bağlı geniş yayılmış səhv stereotip ondan ibarətdir ki, pedagoglar prosedural biliyi tətbiq etmə bacarığı kimi görürlər. Yəni, şagird biliyi tətbiq edərsə, prosedural biliyə sahib olaraq deyə düşünür. Amma bu yanlış yanaşmadır. Bu da deyir ki, tətbiq etmə zamanı prosedural bilik sadəcə möhkəmlənir. Lakin tətbiq etmə olmasa da şagird prosedural biliyə malik ola bilər. Baxın, yoldaşlar, mən maşın sürməyə bacarıram. Necə? Maşını idarə eləməliyəm, necə xodlamalıyəm, necə işə salmalıyəm, bunun hamısının yolunu bilirəm. Amma mənim bu dəqiqələrim, maşın sürməyim aktualdır, yox. Mən hazırda dərs keçirəm. Mən hazırda sizdən canlı dərsdəyəm. Görürsünüz, mən yenə də bu deməkdir ki, maşın sürməyi unutdum, yox. Demək ki, o bilirəm yenə də, o mənim beynimdədir.
yolunu bilirəm. Sadəcə olaraq maşın sürmək lazım gəldikdə mən onu istifadə edirəm, tətbiq edirəm. Yəni prosedural bilik deyilədir ki, onun sən yolunu bilməyin sənin prosedural biliyindir. Sən onu həll eləsən də, eləməsən də öz işindir. Amma həll eləyəndə sadəcə prosedural biliyini tətbiq eləmiş olursan, istifadə eləmiş olursan. Deməli burada prosedural biliyin 3 alt qrupa bölünməsinə deyəcəm. Bax, su bacarıq haqqında alqoritmlər, mövzuya texniki biliklər, müvafiq prosedurların istifadəsi zamanı meyarların müəyyənləşdirilməsi. Ən çox səhv salınan şeylərdən biri budur. Meyarların müəyyənləşdirilməsi haqqında bilik proseduraldır. Bax, mən bunu qeyd kimdə sizə dedim. Bax, burada bizim bəzi nümunələrimiz var. Bax, nəyəsə işlək vəziyyəti gətirilməsi üçün alqoritmini bilmək, hesablamanın yolunu bilmək, araşdırmaların üsullarını, texnikalarını bilmək, cümlənin sintaktik təhlil yolunu bilmək, kvadrat tənliklər üçün alqoritmləri bilmək, uzunluğa tullanmaq üçün lazım olan bacarıqları bilmək, sosial elmlər haqqında tədqiqat metodlarını bilmək, problemin həlli üçün alimlər tərəfindən istifadə olunan texnikaları bilmək, ədəbi tənqidin müxtəlif metodlarını bilmək, bir də müxtəlif esse növlərinin meyarlarının müəyyənləşdirilməsi. Bu haqda bilik nədir? Prosedural bilikdir. Mən buraya gözlü açar ifadələr yenə də əlavə eləmişəm. Bacarıq, alqoritm, texnika, üsul, prosedur, necə etmək, arzılıq, metod, texnika bunlar hamısı nəyə aiddir? Məhz prosedural biliyə aiddir. Mən burada xeyli açar nümunə də vermişəm. Bax, cümlə necə sintaktik təhlil edilir? Kompüter necə işə salardı? İdman dərsində sıra və inkişaf mərhələləri hansı arzılıqla həyata keçirilir? Excel proqramında cədvəl yığmağın arzılığının alqoritmi necədir? Problemi həll etmək üçün hansı texnikaları bilirsiniz? Təsriflən mənfiyyəlin təhlil yolu hansıdır? Müxtəsər vurma düsturlarından istifadənin arzılığı necədir? Kompüterdə təqdimat hazırlamağı necə etmək olar? Fikir verirsiniz, yolunu bilməkdən söhbət gedir burada. Sonra, tapşırıq nümunələri. Qarşınızdakı tikiş maşını necə işlək vəziyyətə gətirərdiniz? Verilmiş rəqəmləri uyğun hərflərin yerinə qoyaraq misalı həll edin. Müxtəsər vurma düsturlarından istifadə edib hesablamalar aparın. Və ya deyir ki, tərəfi 15-25 cm olan, məsələn, 4 bucaqlının və ya kubun, kvadratın sahəsini hesablayın. Riyaziyyatla bağlı olan demək olar ki, tapşırıqların 90% uyğun gəlir məhz nəyə? Prosedural biliyə. Niyə? Çünki o praktik fəndir də, tətbiqi fəndir. Tətbiqi fəndir də təbii ki, o icra olunan fəaliyyət də bizdən prosedural biliyin tətbiqini tələb edəcək. Sonra gəldik, yoldaşlar, biliyin sonuncu növ olan metakognitiv bilik. Metakognitiv bilik nədir? Mən sizə sual verim. Baxın, bir şey sizin yadınızda çətin qalırsa da, öyrənə bilmirsinizsə, bunu necə öyrənirsiniz? Özümüzə müəyyən bir yol fikirləşi tutaq ki, mən deyirəm ki, mən bu mətni, bu dərsi yazaraq yadımda saxlaya bilirəm və yaxud da kimsə ilə sual cavab eləyərək yadımda saxlaya bilirəm. Başqa, məsəl üçün, çətin bir şey öyrənəndə hər öz fəninə uyğun olaraq da necə öyrənirsiniz? Tutaq ki, mən gələ ədəbiyyat dərsində bir şairin yaradıcılığını yadımda saxlamaq istəyirəm, bir dəftərə onu özüm üçün qısa qeyd kimi yazıram. O sizin öyrənmə yolunuzdur da, düzdür mü? Bəli, mən. Sonra, məsəl üçün, tutalım mən ingilis dilindən hazırlaşanda magistraturaya ingilis dilindəki sözləri oxuya bilmir, yadımda saxlaya bilmirdim. Başladım, neynədim? Həmin sözü bəlkə də 10 dəfə yazırdım. Bir söz yazırdım, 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 deyirdim, yazırdım, deyirdim. Və belə-belə mən öyrənirdim. Yoxsa burada mənim öyrəndiyim metakognitiv bilik deyil, mən onu necə öyrənirəm? O öyrənmə yolu var, ha. Bax, odur metakognitiv bilik. Sən öyrənmən üçün, özün üçün seçdiyin bir strategiya metakognitiv bilik deyirsən. Məsələn, mən deyirəm ki, yazaraq öyrənmə, oxuyaraq öyrənmədən daha yaxşıdır mənim üçün. Çünki mən yazanda daha yaxşı, həm göz yaddaşımda qalır, həm də beynimə yazılır. Şəxsin, özünün haqqında məlumatlığı nədir? Metakognitiv bilikdir. Yəni, biz özümüzü elə bil ki, tanımaq bacarığımızdır da metakognitiv. Mənim güclü tərəfim nədir, zəif tərəfim nədir, mən nəyin üzərində işləsəm daha faydalı olar,
Mən hansı tip tapşırıqları işləsəm bu mənim üçün daha uğurlu alınar? Mənim gələcəklə bağlı planlarım nədir? Planlarıma çatmaq üçün hansı addımları atmalıyam? Hansı işləri görməliyəm? Yəni fikir verirsinizsə burada metakognitiv biliyə sahib olan şəxslər özü üçün alternativ yollar axtarır. Yeni yollar, yeni üsullar, metodlar müəyyənləşdirir ki, mən neyniyim ki, daha yaxşı öyrənim. Bu testlərin məndə belə bir sual var. Müəllim şagirdə kəndirə dırmaşmağı öyrədir. Bir neçə texnikasını öyrədir. Müəllim şagirdə öyrədəndən sonra şagird bunların içərisindən birini seçir və özü üçün daha yaxşı olduğunu düşünür və hər dəfə ondan istifadə edir. Burada şagird hansı biliyini nümayiş etdirmiş olur? Təbii ki, metakognitiv biliyini nümayiş etdirmiş olur. Niyə görə? Çünki özünə məxsus, özünə uyğun olan daha yaxşısını müəyyənləşdirmiş olur ona görə. Sonra uşaq deyir ki, müəllim, sual cavab eləməkdənsə test işləsək daha yaxşıdır. Uşaq deməli, nə zaman yaxşı öyrənir? Sual cavab test işləyən zaman. Görürsünüz, o öyrənməsinin daha yaxşı olduğunu test işləyən zaman bilir. Bu onun metakognitiv biliyidir. Metakognitiv bilik hər hansı bir konkret fənlə bağlı deyil. Metakognitiv biliyi biz beynimizdə yaradırıq. Yəni necə beynimizdə yaradırıq? Özümüz bilirik də biz nətər öyrənirik. Bizi bizdən yaxşı tanıyan yoxdur ki. Sən necə öyrənəcəyini özün müəyyənləşdirə bilirsən. Həmən belə öyrənəcəm. Mən bunu eləyəcəm, bunun vasitəsindən öyrənəcəm. Bunu həyata keçirsəm daha yaxşı öyrənirəm. Bunu izləsəm daha yaxşı öyrənirəm. Fikir versək görərik ki, öyrənmək üçün özünə bir strategiya seçən bir şəxs metakognitiv bilik nümayiş etdirmiş olur. Eyni zamanda biz formativ qiymətləndirməni keçəndə özünü qiymətləndirmə deyə bir qiymətləndirmə komponentindən danışacağıq sizlə. Özünü qiymətləndirmə nədir? Özünü qiymətləndirmə şəxsin özü haqqında məlumatlığıdır. Özünün zəif və güclü tərəflərini görə bilməsidir. Özünün bir növ desək ki, hansı şeylərə diqqət eləyəcəyini, nələrə diqqətli olacağını ortaya çıxarması məhz metakognitiv bilikdir. Meta üstün deməkdir, kognitiv dərk etmə deməkdir. Metakognitiv də məhz o anlama gəlir ki, burada şəxs özü üçün artıq öyrənmir. Bu adam öyrənmənin yolunu öyrənir. Belə bir nümunə gətirirəm izahlarda. Bir gün gələr bir insan səndən balıq istəyər. Hər gün gələr səndən balıq istəyər. Sən ona balıq verərsən. Hər gün istəyərsən, verərsən. Bəs neyləyərsən ki, o səndən daha balıq istəməsin? Bir şey fikirləşir. Tutaq ki, mən ya deyərəm ki, mənim o ya satmayacağım ona bir strateji kuracağım da indi fikirləşirəm ki, ya ben bu cürdən Yo. düşünsəm alınır. Köhnəsini versək yəqin ki bir də gəlməz. Yox. Yoxsa biz onu öyrətməliyik. Ona balıq tutmağı öyrətsək, o bizdən daha balıq istəməyəcək. Bana yoldaşlar, metakognitiv bilik də odur da. Sən uşağı öyrətmə. Hazır vermə. Qoy ona öyrənmənin yolunu öyrət, el öyrənsin. Sən uşaq görürsən ki, bir şey çətin qavrayır. Sən də ona neynə? Birbaşa demə ki, bu belədir, bu belədir. Demə onu. Demə ki, bak, bunu belə yadında saxlaya bilərsən, bunu da belə yadında saxlaya bilərsən. Kısa yol verərsən, köməkli eləyərsən de ona. Sən ona ötürdüyün o öyrənmə yolları sənin ona verdiğin metakognitiv biliktir. Metakognitiv biliyi biz həyata keçirdiğimiz zaman bir işi hansı ardıcıllıqla, hansı alqoritmlə yerinə yetirməyimizə aydınlıq gətirmiş oluruq. Demək yoldaşlar, metakognitiv biliyi yadınızda saxlayın ki, şəxs özü yaradır. Bu şəxsin özünə məxsus olan biliyidir. Görür ki, bir şey yadında qalmır, onu nəyləsə əlaqələndirib yadında saxlayır. Elə adam var ki, deyir ki, müəllim, mən başqasına izah eləyəndə daha yaxşı öyrənirəm. Kimisi deyir, müəllim, şəkillər olanda mən daha yaxşı öyrənirəm. Görürsünüz, hər ədin öz öyrənmə forması var da. Və hər kəsin də öz öyrənmə forması digərlərinə müqayisədə onun üçün daha üstündür. Özünü qiymətləndirmədə də alt kateqoriyalar var. Strateji bilik, idraki tapşırıqlar haqqında bilik, şagirdin özü haqqında bilik, məhz bu metakognitiv bilikdir. Vermişik burada. Şagirdin qeydlərlə öyrənmənin əzbərləməkdən daha üstün olduğunu bilməsi. Deyir, qeydlərlə öyrənmək əzbərləməkdən daha yaxşıdır. Sən özü üçün ən yaxşı metodu seçib.
Şagirdin informasiyanı yadda saxlamağın bir yolunun da onu təkrar etməyin olduğunu bilməsi. Uşaq başa düşür ki, ən yaxşı öyrənmə onu tez-tez təkrar eləməkdə baş verir. Öyrənməni mükəmməl edən strategiyaları bilmək, özünün qiymətləndirmə bacarıqlarına sahib olub, olub üstün və çatışmazlıqlarını dərk etmək, özü üçün məqsədləri müəyyən etmək kimi planlama strategiyalarını bilmək məhz metakognitiv biliyə nümunədir. Tapşırıq nümunələrinə baxın. Tapşırıq nümunələrində yoldaşlar bir də buna diqqət eləyin ha. Metakognitiv biliyə sahib olan insan gələcəklə bağlı planlar qurur. Gələcəkdə bu işi necə eləyəcəm, bunu necə həyata keçirəcəm, hansı yollarla həyata keçirəcəm deyə aydınlıq gətirə bilər. Yəni metakognitiv bilik məhz planlama, gələcəklə bağlı məqsədlər qoymaq, sonra gələcəyini qurmaq bu kimi fəaliyyətləri özündə əks etdirə bilər. Şagird düşünür ki, universitetə qəbul olmaq üçün özü üçün xüsusi bir rejim təyin eləsin. Dərk edir ki, öz istəyinə məhz belə çata bilərəm. Sonra şagird yazaraq öyrənmənin sadəcə oxu ilə öyrənmədən daha yaxşı olduğunu dərk edir. Şagird məsəl üçün hər hansı bir metodun digər metoddan daha yaxşı olduğunu başa düşür. Və bu şagirdin metakognitiv biliyindən xəbər verir. Və vermişəm məqsəd üçün plan qurmaq, strategiya, öyrənməni öyrətmə, refleksiya, dərk etmə bu kimi açar ifadələr məhz metakognitiv biliyə nümunələrdir. Belə yoldaşlar, bu metakognitiv bilik haqqında deyəcəklərim idi.